İran vətəndaşına narkokuryerlik edən şəxslər saxlanılıb. Astarada baş tutan əməliyyatın təfərrüatı bir qədər sonra günün yekun xəbər buraxılışı ilə qarşınızdayıq. Başlayaq anonslardan. 50 ailənin yaxın günlərdə Xocalıya köçürülməsi planlaşdırılır. Qarabağa böyük qayıdış davam edir. 9 klinikanın rəhbərliyi niyə cəzalandırıldı? Baş prokurorluq və Səhiyyə Nazirliyi birgə məlumat yaydı. 40 min verməli idi, biz də aramızda bölmə, bölüşərdik. İrandan gətirilən 61 kilogram narkotiki satmaq istəyən Astara sakinləri saxlanıldı. Birinci Qarabağ müharibəsində itkin düşmüş hesab olunan Məhərrəm Əzizovun meydinin qalıqları torpağa tapşırılıb. Şəhidin nəşi Ağdam rayonu Quzanlı qəsəbəsindəki Şəhidlər xiyabanında dəfn olunub. Qeyd edək ki, Məhərrəm Əzizovun meydinin qalıqları Ağdam rayonunun Sarıcalı kəndi ərazisindəki kütləvi məzarlıqda aşkar edilib. Ağdamın Sarıcalı kəndi ərazisindəki kütləvi məzarlıqda aşkarlanan 1-ci Qarabağ müharibəsində itkin düşmüş hesab olunan Məhərrəm Əzizovun meydinin qalıqları Bərdəyə gətirilərək ailəsinə təhvil verilib. 23-cü gündə gəldi evə, oradan da dəv maşından bunlar çıxdı, getdilər şeyə, Ağdama. Saat 6 idi, bir yoldaş var, o gəldi. Gəldi, dedi ki, Məhəhanəm, dedim, nə Məhəhanəm? Dedi ki, biz uşaq barınsasının yanında maşını onları saxlamışdı. Biz də gəldik, saxladı. Deyirəm, mənə danışdım, deyirəm, mənə hara gedirsiniz, bu dediyin deyirəm də. Əvin qoydu yerə, bu düşmədə, indi daim oğlu zaten, hamısı bir yerdə, deyirəm, nəsə. Deyir, bu vaxtı biz qıraqdı, topdu, gəldi, düşdü, bizdən biraz xeylaq qırağa. Həsrətlə gözləyirdik ki, biz xəbər çıxsın da bu. Gedəcəyik, ziyarət edəcəyik, qəbirin. İki qızı var, iki oğlu. Çətindir, yəni onu demək, yəni onu nətə deyim, Allah heç kimə göstərməsin, onu yaşayan bilər. Tapılmağı da ki, yəni bizim üçün həmi bilə, nətə deyim, acı xəbər olsa da, amma yaxşı mənada həm də bir sevinirik ki, şükür Allaha ki, yəni ki, özümüz yığıldı. 31 ildir, yəni bizim ağlımıza gəlməyən, nətə deyim, bir şey yox idi, yəni deyirdi, fikirləşirdik görək bu. Hər gün biz üçün fikirləşirdi. Yəni o il, o gün olmasın ki, 31 ilin 30 ilin ərzində biz onu fikirləşməyik. Vida mərasimi başa çatandan sonra şəhid Məhərrəm Əzizov Ağdamın Quzanlı qəsəbə qəbristanlığında dəfn olunub. İşğaldan azad edilən ərazilərimizdə geniş miqyaslı bərpa quruculuq işləri aparılır. Sürətli şəkildə davam edən prosesə Xocalı şəhərində də start verilib. Artıq yaxın günlərdə şəhərdə tikilən fərdi yaşayış evlərinə 50 ailənin köçürülməsi də planlaşdırılır. İşğaldan azad edilmiş ərazilərdə geniş miqyaslı bərpa quruculuq işləri aparılır. İlk növbədə müasir infrastruktur formalaşdırılır. Dayanıqlı məskunlaşma və iqtisadi reinteqrasiya üçün zəruri şərait yaradılır. Böyük ailəcə dair birinci dövlət proqramının icrası çərçivəsində Xocalı şəhəri yenidən salınır. Yaxın günlərdə şəhərdə bərpa edilmiş və yenidən tikilmiş fərdi yaşayış evlərinə 50 ailənin köçürülməsi nəzərdə tutulur. İstanbul havalimanında qaçaqmalçılıq üzrə əməliyyat keçirilib. Nəticədə Amerika Birləşmiş Ştatları Milli Təbiət Tarixi Muzeyinin direktoru saxlanılıb. O, Türkiyədən qaçaqmalçılıq yolu ilə nə çıxarmaq istəyirmiş? Bu suala cavabı növbəti sürətdən biləcəksiniz. Türkiyənin İstanbul havalimanında qaçaqmalçılıq üzrə əməliyyat keçirilib. Nəticədə Amerika Birləşmiş Ştatlarına qaçaqmalçılıq yolu ilə aparılması nəzərdə tutulan 1500-ə yaxın tarantula və əqrəb ələ keçirilib. Endemik canlı növlərini çamadanla yerləşdirərək Amerikaya keçirməyə cəhd edən Amerika Birləşmiş Ştatları Milli Təbiət Tarix Muzeyinin direktoru Professor Lorenzo Prendini saxlanılıb. Qeyd edək ki, endemik zəhərli heyvan növlərinin DNT məlumatları toplanılır və sağılaraq zəhəri yığılır, sonra onlardan dərman hazırlanmasında istifadə olunur. Araşdırmalara görə əqrəbdən əldə edilən 1 litr zəhərin bazar dəyəri isə 10 milyon dollar təşkil edir. Həmin zəhərdən hazırlanan dərmanlar çox yüksək maliyyə dəyərinə malik olduğu üçün bu canlıların xaricə aparılması qadağandır. Əməliyyat çərçivəsində şübhəli olaraq saxlanılan və nəzarət altına alınan Professor Lorenzo Prendini haqqında açılan cinayət işi ilə əlaqədar istintaq davam edir. Tibb müəssisələrində aparılan monitorinqlərin nəticələri açıqlanıb, bu barədə Baş Prokurorluq məlumat yayıb.
Xəbərə görə Səhiyyə Nazirliyi və Baş Prokurorluğa estetik cərrahiyyə və kosmetoloji fəaliyyətlə bağlı daxil olan çoxsaylı müraciətlər araşdırılıb. Nəticədə bu sahədə qanun pozuntuları qeydə alınıb. Azərbaycan Respublikasının Baş Prokurorluğu və Səhiyyə Nazirliyi tərəfindən əhalinin sağlamlığının qorunması sahəsində insan və vətəndaş hüquqlarının təmin olunması və etibarının müdafiəsi, tibbi xidmətlərin icrası zamanı yol verilən qanunsuzluqların aşkar olunaraq qarşısının alınması, həmçinin hüquq pozmalara yol verən şəxslərin məsuliyyətə cəlb olunması istiqamətində mütəmadi olaraq kompleks tədbirlər həyata keçirilir. Bu tədbirlərin davamı kimi Baş Prokurorluğa və Səhiyyə Nazirliyinə estetik cərrahiyyə və kosmetoloji fəaliyyətlə bağlı daxil olmuş çoxsaylı müraciətlər əsasında tibb müəssisələrinin fəaliyyəti monitorinq edilib. Qeyd olunan sahədə qanunvericiliyin tələblərinə riayət olunması istiqamətində birgə araşdırmalar aparılıb. Araşdırmalar zamanı estetik cərrahiyyələri icra edən, kosmetoloji xidmətlər göstərən ümumilikdə 9 klinika və kosmetoloji mərkəz tərəfindən sağlamlığın qorunması sahəsində vətəndaşların hüquqlarının pozulması, yəni əmək müqaviləsi hüquqi qüvvəyə minmədən fiziki şəxslərin işlərin yerinə yetirilməsinə cəlb olunması, lisenziya olmadan özəl tibbi fəaliyyətlə və ya əczaçılıqla məşğul olma, qanunvericiliyə uyğun olaraq sertifikasiyadan keçməyən şəxslərin praktik tibb və əczaçılıq fəaliyyətinə buraxılması halları müəyyən edildiyindən, İnzibati Xətalar Məcəlləsinin müvafiq maddələri ilə tibb müəssisələrinin vəzifəli şəxsləri barəsində inzibati xəta haqqında 14 icraat başlanılıb. Bundan başqa, prokurorluq haqqında Azərbaycan Respublikası qanunun 22-ci maddəsinə uyğun olaraq, qanun pozuntularından çəkindirmək məqsədi ilə 8 halda vətəndaşlar və vəzifəli şəxslərə xəbərdarlıq edilib. Sahibsiz itlərin yaratdığı təhlükə günbəgün artmaqda davam edir. Bu dəfə Lökbatanda az yaşlı küçə itlərinin hücumuna məruz qalıb. Nəticədə 11 yaşlı qız xəsarət alıb. Qacamaq əlinin qanı ilə uşaq yəkəldir. Yəkəldir ki, itlərə yem eləyərlər. Birini orada parçaladı, birini burada parçaladı. Bir neçəsini də elə belə yanı bir dişlədi, bıraxdı, apardılar, iğnə vurdular, gətirdilər. Paytaxtın Lökbatan qəsəbəsi Qobu Park 2 yaşayış massivində mayın 11 axşam saatlarında 11 yaşlı Zeynəb Süleymanova sahibsiz küçə itlərinin hücumuna məruz qalıb. 11 yaşlı qız ağır vəziyyətdə xəstəxanaya yerləşdirilib. Qeyd edeyim ki, burada daha öncə də eyni hal yaşanmışdır. İt əlinə yer tapırıq, ha, kişinin oğlu. Bu it nə qədər olar? Bir dəfə bir uşağı yedi. Uşaq dedi ki, gedirəm çölə, dedi, yenə get yenə. Neçə getdi, uşaqlarla oynayanda bəyirdi, itlər, 4 dənə, 3 dənə it bunlara sarı gəlib. Uşaqlar qaçıb, bir uşağı it kişiymiş, mənim nəvəm yürüb onu azad edib. Azad edəyənə sonra yapsıqlar bunun xütləyinə. Uşağı, 3 dənə it uşağı elə günə qovdu. Elə günə qovdu. Görsəniz, bəlkə edəyim, ağlayarsınız. Başımın dalını üzün əlinə verir, gözünə dəyməsin. Baş tərəf buraların hamısını alıb qovuş yeri. Qolu, qolunun altı. Burası. Təmmi bədəndə dişdək, için dişdəyinə yer yoxdur. Elə sırağa gün olubdu, elə götürük banisaya və bu uşaq harada oynasın. Nəsə, bir də görür uşaq yürə-yürə gəlir, bir ayrı uşaq. Bəs mamasına, bəs Zeynəbi yiyir. Zaman tökülməyə, ha, uşaq da elər orada da yiyib, qısaracaqmış. Mən zibil atırdım, it də cumdu üstümə, mən də qorxudan qaçdım orada. It cummuşdu. Ayağımın ucunda idi, elə dişi. Az qalsın dişiyirdim mən. Yemin aparır orada, orada yemləyir. Faktindir, bir dəqiqə çıxıb orada çəkə bilərsiniz, yeri də var orada. Hamısını orada saxlayır. Bir nəfər deyirsiniz, baxırda o itdə. Bir nəfər o itlərə qulluq eləyir burada. Deyə, bir nəfər də deyilir, bir neçə nəfərdir. Burada bir, üç, dört nəfər var. Hamısı da onlar ona qulluq eləyir. Vətəndaşlar iddia edir ki, itləri siz yemləyirsiniz və bu səbəbdən baş verir. İtin mən yemləyirəm, qeyrisi yemləyir, onun nədəfi var? Sadəcə vətəndaşın iddiası budur, biz bu iddianın əsasında sizi narahat edirik. Mən narahat eləməyim, nə onda? Kliniki tibbi mərkəzə hospitalizasiya olunan 2013 təvəllüdlü şəxsin müalicələri stasiyonar şəraitdə davam etdirilir
ona zəruri tibbi xidmətlər göstərilib, quduzluq əleyhinə peyvənd vurulub. Xəstənin vəziyyəti stabildir. Ötən il Bakıda törədilən qətlin bəzi detalları məlum olub, hadisə Biləcəri qəsəbəsi ərazisində qeydə alınıb. Bakı Ağır Cinayətlər Məhkəməsində baş tutan prosesdə hadisəni törədən Eldar Həmzə anası ilə mərhum Namiq Orucov arasında sevgi münasibətinin olmasından şübhələnərək iki nəfəri qətlə yetirdiyini bildirib. İki nəfəri qətlə yetirməkdə təqsirləndirilən Arif Bəhərçivin cinayət işinin ilk məhkəmə baxış iclası keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Əli Məmmədovun sədrliyi ilə baş tutan prosesdə prokuror Eldar Həmzə ittiham aktını elan edib. İstintaqla müəyyən edilib ki, təqsirləndirilən şəxs Arif Bəhərciyev bıçaqla iki şəxsi qəsdən həyatdan məhrum edib. Belə ki, 2023-cü il dekabrın 31-də saat 23 radələrində Bakının Biləcəri qəsəbəsi ərazisində anası Gülnurə Bəhərçiyevanın icarəyə götürdüyü və birlikdə işlətdikləri kafedə yeni il bayramı qeyd edərkən orada olan şəxslərlə birlikdə spirtli içki qəbul edib. Arif, anası Gülnurə ilə ailəvi dostlardan olan Namiq Orucov arasında sevgi münasibətlərinin olmasından şübhələnib. Həmin gün atası İlfan Bəhərçiyev müştərilərə yemək hazırlanması üçün Gülnurə Bəhərçiyevanı kafenin mətbəxinə çağırıb. Ancaq anası bu çağırışı məhəl qoymayaraq kebab pişirmək bəhanəsi ilə Namiq Orucovun yanında dayanıb. Bunu görən Arif anasını saçından dartıb itələdikdə Namiq Orucov ondan davranışlarına son qoymağı tələb edib. Arif Bəhərçiyev isə Namiq Orucovun bu hərəkətindən daha da hiddətlənib. Bu bıçaqla Namiqin qarın nahiyəsini zərbə vuraraq onu öldürüb. Arif daha sonra onları ayırmağa çalışan Ramil Səfərovun da döş qəfəsinə bıçaqla zərbə indirib. Ramil Səfərov da hadisə yerində keçinib. Məhkəmədə ifadə verən Arif Bəhərciyev, qətlə yetirilən Namiq Orucovun onu həmişə əsəbləşdirdiyini, hər yerdə kafeni özünün obyekti kimi təqdim edərək dəfələrlə borca pul götürdüyünü deyib. Borc sahibləri isə pulu almaq üçün kafeyə gəlirmiş. Hadisə baş verən gün anası ilə olan mübahisəyə Namiqin müdaxilə etməsi isə onu daha da özündən çıxardı. O ifadəsində həmçinin deyib ki, Namiqə zərbə endirdikdən sonra Ramil Səfərovun arxadan onu tutması növbəti bıçaq zərbəsini ona endirməsi ilə nəticələnib. Ona qarşı cinayət məcəlləsinin bir neçə maddəsi ilə ittiham irəli sürülüb. Polis əməkdaşları tərəfindən ölkə ərazisində narkotiklərin qanunsuz dövriyyəsinin qarşısının alınması istiqamətində intensiv mübarizə tədbirləri davam etdirilir. Baş Narkotiklərlə Mübarizə İdarəsi tərəfindən növbəti əməliyyat Astara rayonunda keçirilib. Bu zaman rayonun Sım kəndində yaşayan Xətay Xalıqov və qohumu Afşin Salayev saxlanılıb. Daxili İşlər Nazirliyinin Baş Narkotiklərlə Mübarizə İdarəsi tərəfindən Astara rayonunda keçirilən əməliyyat tədbirləri nəticəsində rayonun Sım kəndində yaşayan Xətay Xalıqov və qohumu Afşin Salayev saxlanılıblar. Onların idarə etdiyi avtomobildən tərkibi psixotrop maddələrlə zənginləşdirilmiş 61 kiloqram marixuana və narkotiklərin qanunsuz dövriyyəsində istifadə etdikləri 4 ədəd bank kartı aşkarlanıb. Araşdırmalarla müəyyən edilib ki, saxlanılan şəxslər İran vətəndaşı ilə əlbir olaraq külli miqdarda narkotik vasitələri qaçaqmalçılıq yolu ilə ölkə ərazisinə keçiriblər. Onlar maddi qazanc əldə etmək məqsədi ilə həmin narkotikləri ayrı-ayrı şəxslərə çatdırmaq planlaşdırıblar. Avtomobildə təqdim etdiyiniz kişilərə nə vaxt əldə etmişsiniz? 2 gündən qabaq. Astara rayonu Sım kəndi. Abbas adında bir İranlıdan həmkarım Afşin. Yer deməli idi, həmin yerdə qoymalı idi, götürəcəkdilər. 40 min verməli idi, biz də aramızda bölmə, bölüşərdik. Faktla bağlı cinayət başlanılıb. Saxlanılan şəxslər barəsində həbs qətimkan tədbiri seçilib. Əməliyyat, istintaq tədbirləri davam etdirilir. Lənkəranda mayın 11-də güclü zəlzələnin olması barədə məlumat vermişdi. Təbiət hadisəsindən sonra hündür mərtəbəli binalardakı bir neçə mənzildə çatlar yaranıb. Aidiyyatı dövlət qurumları həmin binalara baxış keçirib. Mayın 11-də Lənkəranda baş verən zəlzələdən sonra çox mərtəbəli yaşayış binalarının blokunda və bir neçə mənzildə çatlar əmələ gəlib. Fəsadlar daha çox şəhərin Zərifə Əliyeva küçəsindəki binalarda müşahidə olunub. Evdə idim, uzanmışdım yerimdə. Birdən yerlənmə oldu birinci. Elə balaca yerimdən qalxacağım, təkan verdi, böyük səs gəldi, güclü səs gəldi. Güclü səs gələndən sonra sirkələdi, bir xeyləş sirkələdi. Sirkələdi, evdə uşaqlar, körpələr var, nəvələr var, qorxularından, misal üçün, qaçdılar qapı ağzına, həyətə düşməyə. Üzəmə onları qapı ağzında saxladım ki, kapitanlı divarının qapısının ağzında, yəni ki, təhlükə biraz o qədər də olmasın da uşaqlar üçün. Birinci mərtəbəsinin pilləkanın qalxan kimi sağ tərəfdə çarç var,
aşağıya kadar, özdeki sökülüb, tökülüb. Yine de padvala girişte sol tarafta çatlar əmələ gəlib. Hala böyle oturmuşdum, ben o evde oturmuşdum, yoldaşım kuxunadaydı. Gördüm, yani zikçe geldi, bunlar hamı qaçdı. Böyle bir ki, xeylim dedi, udar böyle, hala bir ki, bir yana nasıl dəydi binaya. Hamı çoxum qaçdı bayrağa, bayrağa qaçdı. Sonra geldim eve girdim, yani eve baktı, gördüm, ne de bu duvarlar hamı çatlayıb ki, qıraq kapı, giriş kapısı da bağlanmış, zamaq bağlanmış. Kapı sıxılıb, indi de bağlanmış, görürsün, hasarsaların bağlanmış. Sonra da zəng elədi, kimidir götürdü, nəzər alır, heç gələn də olmadı, belə də qaldı. Aidiyyəti qurumların əməkdaşları əraziyə gələrək baxış keçiriblər. Lənkəran şəhər icra hakimiyyətindən isə bildirilib ki, məsələ araşdırıldıqdan sonra məlumat veriləcək. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daima aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace Peki vasitəsilə bizə həm Avropa, həm də Asiyada izləmə mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekomda 10-cu, Sisinet'de 18-ci, Connect-TV'de 2-ci, KTV'de analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda. Aile TV'de isə IP yayımında 8, rəqəmsal yayımda 17-ci, analog yayımda isə 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus'da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Sağ olun, salamat qalın.